Alimlər 19 il müddətində 639 insandan alınan ağız suyundan analiz alaraq belə bir nəticəyə gəliblər ki, ölüm anına yaxın insanda müəyyən antitellərin səviyyəsi azalır. Məlum olub ki, ölüm yaxınlaşarkən insanda immunoqlobulinin göstəricisi kəskin şəkildə aşağı düşür. Ekspertlər sözü gedən analizi insanları mütəmadi olaraq müayinə edən həkimlərə vaxtaşırı olaraq keçirməyi məsləhət görürlər. Ən əsası odur ki, bu müayinə üsulu az invazivdir və istəyən hər kəs həyata keçirə bilər. Hal-hazırda alimlər bu müayinə üsulunu daha çox insana tətbiq etməyi planlaşdırırlar. Onları əsasən infeksiyon və xərçəng kimi bir sıra ciddi xəstəliklərin inkişafı maraqlandırır. İş burasındadır ki, bu antitellər məhz infeksiya ilə mübarizədə iştirak edir.